Sübh tezden çatlayıb şəfəqin bağrı, yeni gün doğulur doğma şəhərə. Başı yarı oyaq bu səhər çağı, boylanır gah günəş, gah da xəzərə. Günəş xət-xət şöylə saçır şəhərə, səhər rayihəsi şükür içində. Şəhər görkəm verir mavi dənizə, göy, qırmızı, yaşıl, bayraq biçimdə. Ağ, beyaz, qaralı, qırçın bulutlar, sanki göydə uçan durna qatarı. Dalbadal düzülüb sanki durnalar, sallanıb süzülür şəhərə sarı. Hər yerdə rahatlıq verən mavilik, mavilik göyünmü, ya xəzərinmi? Uçur dəniz üstə mavi qağayı, üfüqdə göyərir mavi bir gəmi. Bayrağımdan alıb mavi rəngini, günəş də qızarır bayrağım üstə. Yaşıl fonda mavi rəngi boyası, bənzəyir şəhərim qranit büstə. Deyirəm min dəfə şükürlər düşür buca yaradanın qələm xəttinə. Yeri asimanı mavi boyayıb, işarət eyləyir türk qüllətinə. Sonbahar günəşi, səhər şəfəqi bu qoca şəhər də xəyala dalıb. Belə görməmişdim heç vaxt şəhəri. Görünür, yuxusu mavi rəng alıb. Mənzərə möhtəşəm, cənnət misalı. Bir gördün ömürlük yadında qalar. Sevib sevilmək də insanlıq halı. Belə bir diyarı sevməmək olar.